Bizim ən böyük bəlamız ondadır ki, biz özümüz olmaq istəmirik. Nəysə ki, özümüzü kiməsə bənzətmək istəyirik. O, təhlükəli şeydir. Çox təhlükəli. Bax, mən bir məqalə yazmışdım Türkiyədə. Batı, batı, batı. Nə qədər batı demək olar, qurban olun. Batı deyə-deyə kəndimizi batırdıq. Yox. Sən batın yaxşıdır, batın texnologisini götür. Batının elmini götür. Amma batını yamsılama, təqlid eləmə. Təqlid təhlükəli şeydir. Teknolojidə ileri gidən ülkələr hər alanda ileri gitmiş sayılmazlar. Batı dünyasının insani değerler açısından doğudan alacağı kıymetli prensipler var. Ancak bu kültürü dünyaya taşıyacak, batıda yaşayan milletleri doğunun vahye açık, ilhamla beslenen ve insan kaynaklı medeniyetinden haberdar edecek yeni nesillere ihtiyaç vardı. Dünyaya açılacak olan bu yeni nesillere Vahapzade'nin bir sözü var. Mən elə bayaqdan elə mən bu barədə danışıram. Elə mən dediyim budur. Biz əlbəttə dünya dillərini bilməliyik. Dünya mədəniyyətindən, dünya elmindən xəbərdar olmalıyıq. Bənimsəməliyik, onları özləşdirməliyik. Avropadan, Amerikadan texnolojini, elmi almalıyıq. Müasir elmləri almalıyıq. Bir şərtlə. Kəndiliyini saxla. Bil ki, sən kimsən. O kimliyindən əl çəkmə, kimliyindən imtina eləmə. Sən türk oğlu türksən, müsəlmansan. Müsəlman və türkün öz adətləri var, öz psixolojisi var. O psixolojini qoru, saxla. Bizim bayrağımızda üç rəng var. Başda türk, göy rəng, ikinci qırmızı müasirlik, üçüncü yaşıl İslam. Müsəlmanlığımızı da qoruyaq, türklüyümüzü də qoruyaq, müasirliyimizi də saxlayaq. Müasir millət olaq, müasir dünyanın ən qabaqcıl millətlərindən biri olaq, o müasir elmlərə gələrək, amma kəndiliyimizi unutmayaq, kimliyimizi unutmayaq. Bilək ki, biz kimik.